Salam değerli izleyiciler, değerli dostlar. Reaksiya TV'nin efirində yayınlanan siyasi reaksiya verilişinin saat 16:00 olan canlı buraxılışında hər birinizi xoş gördük. Sizlərlə mən Rusif Məhməd Soydu. Dəyərli izləyicilər, gündəmimiz olduqca boldu. Çox maraqlı yeni xəbərlər var. Bunların hər birini sizinlə bölüşəcəyik. Ancaq əsas məsələ Türkiyə və Azərbaycan arasında hərbi ittifaqın daha da dərinləşməsi, güclənməsi və bunun fonunda Rusiyanın mümkün aqressiyasını müzakirəyə çıxaracağı. Qeyd edeyim ki, bugünkü qonağım Ümid Partiyası sədrinin müavini dəyərli Tamila Qulamidir. Tamila xanım, xoş gördük. Xoş gördük. Mən də sizləri və Reaksiya TV izləyicilərini salamlayıram. Dəvət üçün xüsusi təşəkkür edirəm. Dəvətimizi qəbul etdiyinizə görə mən də sizə təşəkkürümü bildirirəm. Dəyərli izləyicilər, mən müzakirəmizə keçməmişdən öncə hər birinizdən xahiş edirəm ki, yayımıza daxil olanda mütləq aşağıda olan bəyən düyməsinə toxunun və videomuzu maksimum şəkildə paylaşın ki, daha çox insanın qarşısına çıxsın. Tamila xanım, başlayaq elə Zakir Həsənovun dünən başlamış Türkiyə səfəri, 2 günlük Türkiyə səfərindən. Qeyd edeyim ki, Türkiyə səfəri əsnasında Zakir Həsənov Hulusi Akar'la görüşüb, Türkiyənin Milli Müdafiə Naziri. Eyni zamanda Türkiyə Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğan'la da bir görüş keçirilib. Bu görüşlərin mahiyyəti nədən ibarət sizcə? Sualınıza cavab verməzdən öncə qeyd etmək istərdim ki, özünüz də bildiyi kimi bugün 2 fevral Gənclər Günüdür. Amma Azərbaycanda təəssüflər olsun ki, gənclərimizin haqları tapdalanır, ümumilikdə vətəndaş haqqı tapdalanır. Amma bugün Azərbaycan gəncliyi təəssüflər olsun ki, iqtidarın qayğısından, dövlət babalığından məhrumdur. Sadəcə Azərbaycanda yapın üzvü olan gənclərə xüsusi diqqət göstərilir. Bu hakimiyyətin siyasətini dəstəkləyənlərə xüsusi diqqət göstərilir. Ona görə də buradan hakimiyyət nümayəndələrinə də səslənərdik ki, keçirilən dövlət layihələri olsun, xüsusi tədbirlər olsun, heç bir zaman biz o tədbirlərdə müxalifət gəncliyindən, siyasi təşkilatlardan, iqtidarı dəstəkləməyən, bu hakimiyyəti dəstəkləməyən siyasi təşkilatlardan bir nəfər gənc olsun belə biz o tədbirlərdə görməmişik. Siz dəvətinizi eləyin, o dəvətə kimsə gəlməyə bilər, amma sizin üzərinizə düşən böyük vəzifə Azərbaycanın idarə edən bir hakimiyyət olaraq sizin üzərinizə düşən böyük bir vəzifə Azərbaycan insanını, Azərbaycan gəncliyini diqqətə almaqdır. Amma təəssüf ki, biz bunların heç birini heç bir zaman görməmişik və 50 milyonluq ölkə başçısı olaraq qeyd olunan ölkənin başçısı, dövlət başçısının sadəcə olaraq biz bu iqtidarın idarə etməsində sadəcə olaraq yap gəncliyini öz qanadı altına aldığını da görürük və bunu da mən xüsusilə qeyd etmək istəyirəm ki, Azərbaycanda dövlət gənclər siyasəti var. O siyasətə uyğun olaraq nəinki yap gəncliyinə, Azərbaycanın bütün gəncliyinə də diqqəti qayğını göstərsinlər. Bugün Azərbaycan gəncliyi işsizlikdən əziyyət çəkir. Amma həmin Azərbaycan gəncliyi idi ki, 44 günlük savaşda canlarından qəhrəmancasına keçdi. Heç bir dövlət baba qayğısı görmədən bu torpaqların işğaldan azad edilməsində böyük əməyi oldu. Şəhidlər bizim kifayət qədər gənc şəhidlərimiz oldu. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı arzulayırıq, yaralarımıza şəfa diləyirik. Hələ də bugün həmin gənclik, 20-22-25 yaşlarında gəncliyimiz təəssüf ki, bir gözü yox, bir qolu yox, bir ayağı yox olaraq qapı-qapı gəzib özlərinin haqlarını tələb edirlər. Və bunların hər birinin nəhayətində bu iqtidarın görməyini istəyirik. Amma təəssüflər olsun ki, indiyə qədər də şahid olduğumuz müddətcə 27 sentyabrdan sonra nə umurduq biz hakimiyyətdən, umduğumuzu görə bilmədik və nəhayətində Azərbaycan gəncliyi də ölmək-ölməkdə xırıldamaq nə deməkdir deyib, artıq öz millət vəkillərini, öz prezidentlərini, öz bələdiyyələrini seçmək üçün mütləq şəkildə qarşıda hər hansısa bir seçkilər gələcəksə, öz seçkilərdə namizədlərini seçməlidirlər. Seçməyəcəklər təqdirdə bundan fərqli bir nəticə görməyəcəklər. Sualınıza gəlincə, demək, Türkiyə ilə Azərbaycan arasında olan istənilən bütün ittifakların, bütün birlikdə olan tədbirlərin, imzaların hər biri Azərbaycan üçün də, Türkiyə üçün də çox önəmlidir. Biz qardaş ölkəyik, doğma ölkəyik bir-birimizə və dostdan da ötəyik. Bildiyimiz kimi Türkiyənin də istər Cənubi Qafqaz üçün, istər bölgədə, dünya üçün olan yerini, əhəmiyyətini də fərqindəyik. Söhbət ondan getmir ki, o irəlidə olduğu üçün, bölgədə onun nüfuzu olduğu üçün biz ittifaqların lehinəyik. Yox, həm də bizim üçün qardaş dövlət olduğuna görə bütün ittifaqların olması Azərbaycan üçün çox əhəmiyyətlidir. Həm də işlərimizdə bilirsiniz ki, Cənubi Qafqazda da Azərbaycanın kifayət qədər sual altında olan məsələlər var ki, o məsələlərin hər biri həyata keçməlidir və Türkiyədə yanımızda olduğu müddətcə, biz də Türkiyə ilə birlikdə olduğumuz müddətcə ən azından möhkəmlənib Cənubi Qafqazda və bölgədə haqqımız olanı almalıyıq, nəinki siyasi tərəfdən, həm də hüquqi tərəfdən. Azərbaycan və Türkiyə ilə yanaşı, Azərbaycan bütün hallarda öz müttəfiqlərini müəyyən etməlidir.
Rusiyanın separatizmindən əziyyət çəkən ölkələrimiz var, ölkələr var, Türk dövlətləri var, Orta Asiya dövlətləri var, post-sovet ölkələri var. Nəinki Türkiyə ilə Azərbaycan həm də həmin dövlətlərlə müttəfiq olmalıdır ki, ən azından Türkiyənin də hansısa bir məsələlərdə, müzakirələrdə, tədbirlərdə, beynəlxalq konferanslarda, təşkilatlarda rahat şəkildə Azərbaycanı da müdafiə edə bilməsi üçün rahat bir vəziyyəti olsun, rahat bir durumu olsun. Bunun da səbəbi, bunun da ən çox bizim üçün problem yaranan, bizə yaradacaq problemlər nədən ibarətdir? Azərbaycanın başını uca edə bilməyən tərəflər harada da Azərbaycanın daxilində olan məsələlərdə, daxildəki məsələlər, problemlər həll olunmadığı təqdirdə də biz beynəlxalq təşkilatlar qarşısında öz haqqımızı layiqincə müdafiə edə bilməyəcəyik. Çünki həmin təşkilatlarda, həmin beynəlxalq konferanslarda Azərbaycanın, Azərbaycan dövlətinin mənafeyini müdafiə edən səlahiyyətlər yoxdur. Məsələ budur. Ona görə də biz yenə də qeyd edirəm, Türkiyə ilə ittifaq olduğumuz hər hansısa bir demək, proqramlar, layihələr çərçivəsində bunların hər biri Azərbaycan üçün xüsusi əhəmiyyət kəsb edir və bunu da əlbəttə ki, müsbət dəyərləndiririk. Azərbaycanın işğaldan azad edilməyən, daha doğrusu nəzarətimizdə olmayan torpaqlarımızın ən azından haqqını vermək üçün, Azərbaycanın nəzarətinə keçməsi üçün bu cür ittifakların olması məqsədə uyğundur. Nə qədər çox olarsa, müttəfiqləri nə qədər Azərbaycan çox təyin edəcəksə, bir o qədər də bizim üçün faydalı olacaq. Ümumiyyətlə, bu Şuşa bəyannaməsinin ratifikasiyası ilə bağlı bilirsiniz də, dünən etibarlı ancaq sadəcə bizim milli məclisdə bu belə deyək, bəyannamə hüquqi bir statusu gələndi və bununla yanaşı proses edildi ki, bu Türkiyə Böyük Millət Məclisində də mütləq şəkildə təqdim olundu və bu təsdiq olunmalıdır ki, artıq iki ölkə arasında bu müttəfiqlik hüquqi bir baza statusunu daşısın. Və bu mənada bu Şuşa bəyannaməsinin ratifikasiya olunmasına münasibətiniz necədir? Həm eyni məsələ, eyni demək olar ki, eyni məsələlərdir. Yəni Şuşa bəyannaməsi olsun, hər hansısa bir ittifaqlarla, yəni ittifaq olsun aramızda, Türkiyə ilə aramızda, yəni bütün hallarda bu cür tədbirlərin, proqramların, layihələrin olması təbii ki, yenə də qeyd edirəm, Azərbaycan üçün faydalıdır. Bu nə qədər çox olsa, ən çox Azərbaycan üçün yaxşı olacaq və Türkiyə üçün də regionda əhəmiyyətli bir demək, əhəmiyyət kəsb eləyəcəksə, əlbəttə ki, yenə də qeyd edirəm, bütün çərçivələrdə, bütün layihələrdə Azərbaycanla Türkiyənin birgə addımlaması ən çox da Azərbaycanın qazanacağı tərəflər var. Çünki Türkiyə istərsəniz yenə də dünyada lider dövlətlərdən birinə çevriləcək bir gücə gəlib çıxmaq üzrədir. Bilirsiniz ki, müdafiə sənayesi sahəsində də kifayət qədər Türkiyəyə ehtiyacı olan tərəflər var və Türkiyə bu sahədə də inkişaf etməyə doğru gedir. Ona görə də Azərbaycan nəhayətində Azərbaycan iqtidarı, mövcud iqtidarı hələ ki hakimiyyətdə onlardır. Yəni bu məsələləri doğru düzgün dəyərləndirməyə bacarmalıdırlar ki, həm daxildə, həm də xaricdə siyasətini tənzimləyə bilsin. Deməli Tamilə xanım, çox maraqlı xəbərlər var, yeni xəbərlər. Mən bundan öncəki verilişimdə də bu xəbəri səsləndirdim. Bir daha da səsləndirim sizin həm sizinlə də bizi yeni izləyən izləyicilərimizin təqdiminə. Deməli, Kəlbəcərə gedən Azərbaycan maşınlarının rus sülh məramlarla birgə polis üniforması geyinmiş erməni separatçı yoxlayır. Bununla bağlı sensasiyon bir video yayımlanıb. Suqovşan Kəlbəcər istiqamətində hərəkət edən Azərbaycan avtomobilinin rus sülh məramlarla yanaşı Qarabağdakı erməni separatçısının yoxlaması etirazlara səbəb olub. Avropa İnfo xəbər verir ki, Suqovşan Kəlbəcər marşrutu ilə hərəkət edən avtomobillərin növbəti yoxlanmasının çəkilişi aparılıb. Avtomobilləri Rusiya sülh məramları yoxlayır. Lakin videoda etirazla qarşılanan görüntülər meydana çıxıb. Belə ki, videoda polis üniforması geyinmiş erməni separatçının Rusiya sülh məramlarla birlikdə Suqovşan Kəlbəcər marşrutu ilə hərəkət edən Azərbaycan avtomobilini yoxladığı görünür. Bu da sosial şəbəkələrdə haqlı olaraq narazılıqla qarşılanıb. Rusiya sülh məramlarla birlikdə Azərbaycan maşınlarını yoxlayan bu separatçı kimdir? Niyə rus sülh məramları buna imkan verirlər? Ümumiyyətlə, bu Şuşa bəyannaməsindən danışdıq. Bu əlaqələrin hərbi ittifaqın daha da genişlənməsi fonunda eyni zamanda qeyd edim ki, Şuşa bəyannaməsinin məqsədindən biri də odur ki, həm Türkiyəyə və yaxud da Azərbaycana hər hansı bir hərbi müdaxilə, hərbi təcavüz, milli və təhlükəsizliyi, suverenliyinə hər hansı bir təhdid olarsa, bu iki ölkə vahid şəkildə birləşir və vahid düşmənə qarşı mübarizə aparır. Və bu mənada Rusiyanın atacağı müəyyən addımlar, aqressiyasının daha da genişlənəcəyi fonunda biz onları bu birlik vasitəsilə, Türkiyə-Azərbaycan birliyinin hüquqi bir bazası olan bu birliyin vasitəsilə onları oradan çıxarmaq imkanımız nə qədər? Rusiya sülh məramlarının çıxarılması məsələsini nəzərə alırsınız. Rusiya sülh məramlarının çıxarılması məsələsi biraz ağla sığan deyil bu günlərdə. Çünki Azərbaycan hakimiyyətinin belə kəsərli, ən azından siyasətdə kəsərli sözü olmalıdır. Bugün Azərbaycan xarici siyasətini elə yürüdüb ki, illər öncədən. Baxın,
Hakimiyyət indi o sülh məramları çıxartmaq gücünə malik olsaydı, ümumiyyətlə sülh məramlar gəlməz Azərbaycana. Sülh məramlar gətirilməz Azərbaycana. Amma təəssüflər olsun ki, bugün Azərbaycan öz haqlarını müdafiə edəndə, torpaqların işğaldan azad olması istiqamətində nələr baş verdi? Bizim nəzarətimizdə olmayan torpaqlarımız Rusiya sülh məramlarının nəzarətinə keçdi. Yəni bugün Azərbaycan hakimiyyəti, daha doğrusu 9-dan 10-a keçən gecə, noyabrın 9-dan 10-a keçən gecə 2020-ci ildə 10 noyabr sazişi demək, üç tərəfli olaraq imzalanmışdı. Burada imzalanmağa əsasən, həmin sazişə əsasən Rusiya sülh məramları Azərbaycanın torpaqlarında yəni hərəkətə keçdi, daha doğrusu nəzarəti öz üzərlərinə aldılar. Yəni, könül istərdi ki, biz özümüz də bununla bağlı, bu məsələ ilə bağlı həmin gecə Ümid Partiyası olaraq aidiyyatı qurumlara biz təkliflərimizi irəli sürmüşdür Rusiya sülh məramlarla belə bağlı. Çünki Rusiyanın harada olduğu, Rusiya ümumiyyətlə harada varsa orada qan var, qada var. Rusiya əslində Cənubi Qafqazdan çıxmamağının əsas şərtini Azərbaycan, Gürcüstan, Ermənistan da konfliktləri yaratmaqla, etnik milli konfliktləri yaratmaqla nail olub. Çünki bütün hallarda onun başqa cür Cənubi Qafqazda qalmaq məsələsi gündəmdə olmayacaqdır. Baxın, Azərbaycanla Ermənistan arasında əgər münasibətlər sülh çərçivəsində imzalansaydı, münasibətlərimizdə problemlər olmasaydı, sizcə Rusiyaya burada ehtiyac olardımı? Yox. Rusiya sadəcə olaraq konfliktləri gəlir, deməli, alovlandırır, həmin konflikti kənardan saxlamış kimi görünür, dondurur, açır, dondurur, açır. Və Rusiyanın əsas məqsədi burada, Cənubi Qafqazda qalmağının əsas məqsədlərindən biri, o, daha doğrusu, qalmağının əsas səbəblərinin biri ondan ibarətdir ki, Azərbaycan arasında, Ermənistan arasında bu problemləri yaradır. Zaten Ermənistan da müsaitdir buna. Ermənistanın özünün torpaqları olmadığına görə özləri də müəyyən mənada torpaqlara sahib olmaq istəklərinə görə Rusiyanın bu cənginə demək keçmişdilər. Təbii indi Ermənistan xalqı da, yəni bilirsiniz ki, Ermənistanda olan gəncin əksəriyyəti demək olar ki, Avropaya inteqrasiya edirlər. İndiki hakimiyyət belə Avropaya inteqrasiya edib. Yəni bununla bağlı kifayət qədər biz efirləriniz vasitəsilə sizin danışmışıq. Amma Azərbaycan da bu məsələ ilə bağlı indiyə qədər xarici siyasətini elə yürütməli idi ki, öz müttəfiqlərini doğru düzgün təyin etməli idi. Müttəfiqlər güc nümayiş etdirərək Rusiyanı davamına sıxışdırmalı idilər. Amma təəssüflər olsun ki, bugün xarici siyasətimizdə bu cür hallarla rast gələ bilmədik. Çünki mövcud iqtidar da müxtəlif yollardan bildiyimiz kimi Rusiyadan asılı vəziyyətdədir. Rusiyadan asılı vəziyyətdə olduğuna görə bugün müəyyən mənada biz özümüz də şahid olmuşuq ki, dəfələrlə təkliflər etməyimizə baxmayaraq Azərbaycan və Ermənistan arasında iki tərəfli saziş, sülh sazişi imzalanmır. Çünki bunu Rusiya icazə vermir. Sizin də efiriniz vasitəsilə xatırlayırsınız, 2 iyunda partiyamızın sədri İqbal Ağazadə təklif irəli sürmüşdü ki, 2021-ci ilin 2 iyununda təklif irəli sürmüşdü ki, Azərbaycanla Ermənistan arasında sərhəd, beton sədlər çəkilməlidir və Ermənistanla bütün təmaslar kəsilməlidir. Hətta Sergey Lavrov buna cavab vermişdi. Bəli, 7 gün sonra, 9 iyunda Sergey Lavrov bu məsələnin əksi ilə bağlı çıxış etdi. Ki, Azərbaycan və Ermənistan arasında sədlər çəkilməməlidir. Nədən? Çünki Azərbaycan və Ermənistan arasında sədlər çəkiləndə Ermənistanın Azərbaycan torpaqlarında, nəzarətimizdə olmayan torpaqlarda yaşayan ermənilər artıq baxacaq ki, sədlər var, Ermənistanla bütün təmaslar kəsilib. Ya Azərbaycanın vətəndaşı olmağı özləri, demək, könüllü surətdə qəbul edəcəkdilər Azərbaycan vətəndaşı olmaqlarını və ya da ki, çıxıb gedəcəkdilər Ermənistana və yaxud da ki, digər ölkələrə, üçüncü dövlətə gedəcəkdilər. Və bunun da olacağı təqdirdə nə baş verəcəkdir? Azərbaycanla Ermənistan arasındakı problemlər səngiyəcək və Rusiyanın heç bir rolu olmayacaqdır. Ona görə də Rusiya israrla çalışır ki, biz yenə də qeyd edirəm, bunu dəfələrlə təkrar etmişik. Biz Rusiya israrla çalışır ki, Azərbaycan-Ermənistan arasında konflikt olsun. Hətta Azərbaycan-Ermənistan arasında konflikt olmayanda özünüz də bilirsiniz ki, Gürcüstandan kifayət qədər sərhəddə bizim soydaşlarımızın yaşadığı ərazilərdə kifayət qədər konfliktləri yaratmaq üçün demək, vasitələrə əl atıb. Amma Azərbaycan hər dəfəsində eyni durumu yaşamaqdan bir örnək, bir nümunə götürməyib və hər zamanda Rusiyanı çox rahat şəkildə əlinə bu fürsəti vermiş olur. Azərbaycan, yenə də qeyd edirəm, 44 günlük savaşda Azərbaycan iqtidarı gördü ki, bu xalq illərlə onun incitməyinə baxmayaraq Azərbaycan iqtidarının yanında dayandı və torpaqlarımızın işğaldan azad olunması istiqamətində can bir, qəlb birdən İqtidarın yanında olaraq torpaqlarımızı azad etdilər, şəhid verdilər, şəhid verdik, canlarından keçdilər, qazilərimiz oldu. Nə qədər bizim yarımcan qazilərimiz var. Yenə də müharibə olsa Allah eləməmiş, yenə də gedəcəklər, o torpaqları qoruyacaqlar. Azərbaycan iqtidarı nə etməlidir? Baxın, ölkədə problemlərin həll etməli gərəkən iqtidardır.
Daxildəki problemləri həll etmək gərəkən iqtidardır. Xaricdəki problemləri həll etmək gərəkən olan, səlahiyyətli olan iqtidardır. Biz burada hansısa bir suallarla bağlı cavablar verə bilərik. Amma biz buradan təkliflərimizə hakimiyyət nümayəndələrinə, Azərbaycan hakimiyyətinə, mövcud iqtidarına səslənirik və o problemləri həll etməsi istiqamətində təkliflərimizi irəli sürürük. Amma müxalifət bu təklifləri verməli deyil. Müxalifət ictimai əsaslarla yəni fəaliyyət göstərir. Siz amma oturursunuz, nazirləriniz var, aidiyyatı qurumlarınız var, demək, departamentləriniz var, komitələriniz var. Nə işə baxırlar? Biz amma nə görürük? Ailələrin nə vəziyyətdə, bərbat bir vəziyyətdə olduğunu görürük, ailə institutunun dağıldığını görürük, gənclərin işsizliyini görürük, necə deyim, yararlılarımızı görürük. Heç biri bu dövlətin qayğısını görməyiblər. Biz çıxırıq efirlər vasitəsilə, filan kəsin problemləri var, filan rayonda. Bəs bu icra başçıları, bu dövlət qurumları nə üçündür? Nə üçündür bu dövlət qurumları? Çıxırlar hər gün inkişafdan danışırlar. Bugün 2 fevraldır biz baxırıq dövlətin səlahiyyətli qurumları. Bəhbəhlə gənclərin, mutlu gənclərin şəkillərini paylaşırlar. Hansı ətraflarında olan gənclərdir? Vəssalam. Mutlu olan yaxın gənclər, heç yaxın gənclər də mutlu deyil. Hətta məsəl üçün təsəvvür eləyin ki, onlar belə yaxın gənci olmaqdan, məsələn, azad deyirlər. Nə deyirlər, onu da edirlər. Başqa çarələri yoxdur. Bilirsiniz, məsələn, bu ölkənin təəssüflər olsun ki, elə bir vəziyyətə çatdırıblar ki, sosial problemlərimiz o qədər ağırdır ki, bizi o qədər sıxır ki, Azərbaycanda bir xadimə belə süpürgəsindən vaz keçə bilmir. Çünki o süpürgəni belə rüşvətlə alıb. Təsəvvür edirsiniz, çox dəhşətli bir vəziyyətdir. Yəni, biz dəfələrlə sosial problemlərin ağırlığından danışmışıq, kifayət qədər danışmışıq. Ancaq bunu həll etməsi gərəkən olanlar, hakimiyyətin yüksək qurumlarına çatdırması gərəkənlər, icra hakimiyyətlərinin başçıları, icra nümayəndələri, hər rayonun kəndləri üzrə icra nümayəndələri var. Heç bir problemləri doğru düzgün gətirib çatdırmırlar, demirlər. İstər birinciyə olsun, istər digərlərinə olsun və çox rahat şəkildə də vəzifə səlahiyyətləri olan, vəzifədə olan adamlara artıq maraqlı da deyil, araşdırmırlar da ki, görəsən mənə gətirib çatdırılan informasiyalar doğrudurmu, yoxsa yanlışdırmı? Hətta bunu belə gətirib çatdıranlar yoxdur. Təəssüflər olsun ki, Azərbaycanda durum bu vəziyyətdədir. Yəni, biz məsələ ondan ibarətdir ki, biraz bizim cəmiyyətimizin, biraz müxalifətimizin, iqtidarın günahı daha çoxdur. Bugün müxalifət bir-birinə qarşı çıxır. Çünki nə qədər ki problemlər həll olunmur, hər kəs günahı bir-birindən görür. Biz hamımız günahı bir-birimizdən görürük, amma həmin problemi həll etməyin yollarını araşdırmağı bacarmırıq. Vəssalam, problem budur. Daxildəki problemlərimizi həll etmədiyimiz təqdirdə hansı ittifaqlardan danışırsınız danışın, hansı dünya dövlətlərindən nə istəyirsiniz edin. Sən daxildə əgər problemlərini həll edə bilməsən, baxın, evimizdə problemimiz var. Biz də qonşunun övladı bizdən gəlib problemini həll etməyimizi istəyir. Biz o problemini həll etsək, evimizə nə baş verəcək? Qatma qarışıqlıqlar olacaq, övladımız bizə qarşı çıxacaq. Sən qonşunun problemini həll edirsən, amma mənim evimin problemini həll etmirsən. Evdə çatlaqlar baş verəcək. Güzgü çatlayacaq. Yəni, güzgü əgər tozludursa, güzgü əgər çirklidirsə, o güzgünü sındırmaq lazımdır, güzgünü təmizləmək lazımdır. Təəssüflər olsun ki, bu iqtidar hələ ki güzgüləri sındırır. Dəyərli Reaksiya TV izləyiciləri, bizi hər iki platformadan izləyən dəyərli dostlar, lütfən yayıma daxil olan kimi mütləq şəkildə yayımızı bəyənək və paylaşaq ki, daha çox insanın qarşısına çıxsın. Tamilə xanım, maraqlı bir məsələ var, maraqlı bir təklif var Milli Məclisin üzvü Fazil Mustafadan. O xəbər istəyirsiniz, sizinlə bölüşüm əvvəlcə. Bəli, buyurun. Bugün Milli Məclisin yaz sessiyasının ilk plenar iclası keçirilib, iclasda çıxış edən millət vəkili Fazil Mustafa təkliflərini irəli sürüb. Təşəbbüslərdən biri də Azərbaycan müxalif partiyalarla bağlıdır. Azərbaycanda müxalifətçi fəaliyyəti haqqında qanun qəbul edilməsi vacibdir. Bununla bağlı dəfələrlə təşəbbüslər irəli sürmüşük. Həm parlament müxalifətçilərinə, həm də parlamentdən kənar müxalifətə aid olan bir məsələdir. Söyüşün, təhqirin baş alıb getməsi müxalifətçiliyin hüdudlarının müəyyən edilməməsi ilə bağlıdır. Qanun layihəsinin müzakirə olması vacibdir. Müxalifət partiyalarının daha aktiv fəaliyyət göstərməsi üçün bu sahədə addımların atılmağı mühümdür. Bununla bağlı məsələ bir təklifdir bu. Təəssüf edirəm mən buna. Çünki bilirsiniz ki, qanun layihəsinin tətbiq edilməsinin həm də özü bir məhdudiyyət deməkdir. Bu deməkdir ki, Azərbaycanda iqtidar müxalifətə qarşı repressiv addımlarını kənara qoyuruq hələ biz. Hətta bunu qanuna çevirmək istəyir. Baxın, söyüşün, belə bir ritorikanın müxalifətçiliyə nə aidiyyəti var ki? Ümumiyyətlə, o adamlar söyüş söyürsə, məsəl üçün, məsuliyyət var.
qanunda məsuliyyət var. Həmin məsuliyyətlə üzrə, məsuliyyət üzrə sən kimlərsə cinayətə mi deyim, məsuliyyətimi cəlb eləyə bilərsən. Və yaxud da ki, vətəndaş haqqında konstitusiyamızda qanun var. Bunun müxalifətçiliyin üzərində qanun layihəsi tətbiq edilməyin. Bu nə qanundur, bu nə təklifdir? Azərbaycanın problemləri bitdimi ki, hələ bir müxalifətçilik üzərində bir qanun layihəsi həyata keçirilsin? Ümumiyyətlə, iqtidar niyə görə müxalifətin üzərində qanun həyata keçirməlidir ki? Qanun layihəsi tətbiq edilirsə, bu artıq məhdudiyyət deməkdir. Sən müxalifətə nəyəsə məhdudiyyət qoyacaqsan, sən zaten müxalifətə məhdudiyyət qoyursan, sən zaten adamları o qədər sıxmısan ki, adamlar müxalifdir, amma müxalif partiyalara üzv ola bilmir. Niyə sən onu işdən qovacaqsan, niyə sən ona hər hansısa bir repressiv addımlar həyata keçirdəcəksən, niyə siyasətdən təcrid edəcəksən? Nədən axı? Sən bu ölkədə zaten atanı anadan, atanı oğuldan, oğlu atadan, övladı valideyindən sən uzaqlaşdıra-uzaqlaşdıra getmirsən, bir-birinə az qala düşmən etmirsən. Bu nə absurd yanaşmadır? Necə yəni söyüşün və s. digər? Bu nə cümlədir? Bu nə ifadədir? Bu nə ritorikadır? Bəyəm söyən müxalifətdir. Yəni siz başa düşmür, bu adamlar anlamırlar ki, görəsən söyən niyə görə söyür? Nə üçün söyür? Söyürsən onu məsuliyyətə cəlb eləyəcəksən qanun üzrə. Daha bunun müxalifətçiliyə nə aidiyyatı var ki? Demək ki, adamlar çox rahat şəkildə söyüşləri görür sosial şəbəkələrdən Rusif bəy. Amma adamların yazdığı problemləri görmürlər. Və təəssüflər olsun ki, bu hörmətli Fazil Mustafa'dan gəlir. Mən çox təəssüf edirəm buna. Çünki Azərbaycanın kifayət qədər Azərbaycan vətəndaşının problemləri var. Azərbaycanın gənci bugün bəhbəhlə inkişaf edir Azərbaycan dediyiniz Azərbaycanın gəncliyi bugün bir ayağı üstə tullana-tullana qurum gəzir. Bir gözü yoxdur, utanır övladının gözünə baxmağa. Utanır həyat yoldaşının gözünə baxmağa. Bugün insanın, vətəndaşın, qazinin gözü olmadığına görə ailəsi dağılır. Çünki o işləyə bilmir, pul qazana bilmir. Evdə streslər, gərginliklər, problemlər. Artıq bəzən qazinin özü deyir ki, çıx get. Həyat yoldaşı da deyir ki, çıx get, mən səni saxlaya bilmirəm, mən səni sahib çıxa bilmirəm. Ya bu adam vətəninə sahib çıxmaq üçün gözünü müharibədə qoyub, o torpaqlarda qoyub, ayağını o torpaqda qoyub. Bu vətənə sahib çıxmaq üçün gözünü, ayağını işğaldan azad etdiyi torpaqlarda qoyan kişilərimiz ailələrinə sahib çıxa bilmirlər. Kimdir bunun günahkarı? Bu iqtidar, Azərbaycanın mövcud iqtidarı. Yəni belə getməz, bu cür getməz. Azərbaycanın mövcud iqtidarı da, Azərbaycan hakimiyyəti də Qarabağla bağlı artıq üzr istəyirəm Fadimə görə, başımın altına yastıq qoymasın. Artıq Qarabağı xərcləyə-xərcləyə gedirlər. Bugün Azərbaycan iqtidarı masa üzərində Qarabağla bağlı problemləri həll edə bilmir. Azərbaycan iqtidarı gedir Zəngilanda, Ağali kəndində, ağıllı bir kənd yaradır. Ağali kəndinə getmək üçün insanlar Qubadlıdan, Cəbrayıldan, daha doğrusu Zəngilandan keçib getməlidir. Sən onu bir mühasirədə saxlamısan o kəndi. Yox, bu adamlar necə gedib gələcəklər ora? Sən birinci başda sərhəd tərəflərdən başda. Orada insanları məskunlaşdırır, Şuşada insanları məskunlaşdırır, Hadrutda insanları məskunlaşdırır ki, o tərəfdə yaşayan ermənilər varsa belə onlar rahatsız olsunlar bu durumdan. Sən o torpaqları nəyinə yadımıza gəlsə bu yaxınlarda da avtobus təyin etmişlər, gündə bir dəfə gedib gələcəklər. İqbal Ağazadənin çıxışı oldu sinifiniz vasitəsilə. Bu məsələlə bağlı əsaslandırmalar etdi kifayət qədər. Sən kimdən qorxursan, sən o torpaqlara viza mı təşkil edirsən? Sən o torpaqlara insanlarınızı sayla, xüsusi siyahı ilə aparıb gətirirsən ki, kimdən qorxursan, Rusiyadan qorxursan ki, ora adamları aparmırsan, bu torpaqlar kimin torpaqlarıdır? Sən insanların bütün xəyallarını zaten puç etmisən. Yəni, ona görə dünya nümunəsindən də gördüyümüz kimi nə qədər qalib liderlər olub, amma o qalib liderləri, dəstəklədikləri xalq elə özləri də yola salıblar. Heç olmasa o vəziyyətə gəlib çıxmasınlar. Biz Azərbaycanda qanın, qadanın, vətəndaş qarşı durmasının olmasını istəmirik. Heç bir halda sosial partlayış baş verəndə Azərbaycanda, yenə də qeyd edirəm, biz efirlər vasitəsindən kifayət qədər demişik. Böyük övladın paltarını kiçik övlada geyindirmək olur, amma böyük övladın əlindən çörəyi alıb kiçik övlada vermək olmur. Bax, o zaman sosial partlayış baş verəcək. İnsanlar niyə sınırsınız bu qədər? Artıq insanlarda Qarabağ dəyərini belə öldürüblər. Təsəvvür edirsiniz? Biz bu yaxınlarda mən bölgələrdən birindəydim. Adamların yanında Qarabağ sözünü demək mümkün deyil artıq. Qarabağdan olan insanların yanında belə demək mümkün deyil ki, əşi Qarabağ deyə-deyə biz acından öldürürlər. Çox üzr istəyirəm. İstəyirsiniz bu təşrif və bağlı Fazil Mustafa'nın özü ilə də bir əlaqə saxlayaq, fikirlərini öyrənək. Uyğundur mu sizin üçün də? Buyurun, əlbəttə ki, buyursun. Yəni, zəng edək görək, uyğundursa cavablasın. Alo. Fazil bəy, salam. Salam.
sizi narahat edən Rusit Məmmədsoydur, Reaksiyativdən. Fazil bəy, bugünkü qonağımız Ümid Partiyası sədrinin müavini Tamillə Qulamidir və sizin parlamentdəki bugün plenar iclasdakı çıxışınızı müzakirə edirdik. Müxalifət partilərlə bağlı qanun layihəsi. Bəli, bəli. Fikirlərinizi daha geniş şəkildə bizimlə izləyicilərimizə bölüşərdiniz, zəhmət olmasa. İlk öncə Tamillə xanımı salamlayıram və izləyiciləri də salamlayıram. Mən hesab edirəm ki, bu məsələ bugünün məsələsi deyil. Vaxtilə bunu parlamentdə həmən Milli Məclisin deputatı olmuş Xalq Partiyasının sədri Pənah Hüseynov. İndi Pənah Hüseyn müsavat deputat qrupu ilə birlikdə qaldırmışdı. Və onunla yanaşı mən də bununla bağlı bir qanun layihəsi hazırlamışdım. Onların da əlində qanun layihəsi vardı. Və bu əsasən parlament partiyalarını əhatə edən bir qanun layihəsi idi. Amma indi mənim dediyim daha çox təkcə parlament deyil, parlamentdən kənar müxalifəti də əhatə edən qanun layihəsidir. Çünki bilirsiniz ki, son vaxtlar bu müəyyən ittihamlar, iradlar səslənir ki, parlament partiyaları yaxud da parlamentdən kənar partiyalar hansısa fikir azadlığı pozulur, yaxud da fikirə görə hansısa bir təqib və başqa məsələlər ortaya çıxır. Mən düşünürəm ki, bunu qanunvericilikdə təsbit edəndən sonra artıq bəlli bir müxalifətçilik fəaliyyətinin çərçivəsi hakimiyyət tərəfindən tanınır və o çərçivə içində müxalifətin istənilən fəaliyyətinə qarşı hər hansısa bir addım atdılarsa, onda buna artıq cəmiyyətdən qanunun pozulması kimi bir reaksiya verilə bilər. Burada əsas nələr nəzərdə tutulur? Parlament partiyaları üçün nəzərdə tutulur ki, parlamentin idarə etməsində iştirak, bəlli bir kvotanın olması. İkinci, parlamentdə fraksiya yaratmaq. 25 nəfərdir, bu sayı endirmək lazımdır, çünki parlamentdə 25 nəfər olmur, azlıqda olan partiyalar və bunların da heç olmasa 10 olanda bunu təmin etmək olur və burada əsas məqsəd o fraksiyanı yaratmaq formal olaraq fraksiya deyil. Alternativ layihələr irəli sürmək hüququdur. Məsələn, büdcədə alternativ layihə vermək, istənilən qanuna qarşı alternativ layihə ilə çıxış etmək imkanı müxalifət fraksiyasına verilir. Və eyni zamanda protokolda müxalifətin yerinin müəyyən olunması qanunvericilikdə nəzərdə tutulur. Dövlət protokoludur, ancaq dövlət hakim partiya demək bəlli bir protokolda yer alır. Qalan müxalifətin yer alması mümkün deyil. Amma baxırsınız, Türkiyə, Avropa ölkələrində mütləq hakim qüvvə ilə yanaşı, müxalifət qüvvə. Bu kim olmalı, fərq yoxdur. Amma əsas qanunda bunun nəzərdə tutulması müsbət bir tendensiyadır. Digər tərəfdən isə parlamentdən kənar müxalifətin də parlamentdə olan müzakirədə iştirakı nəzərdə tutulur. Onların dəvət olunması, təşəbbüs, təşriflər verilməsi nəzərdə tutulur. Məsələn, yaxınlarda gələcəkdə siyasi partiyalar haqqında qanun qəbul olunmalıdır. O müzakirəyə çıxarılacaq, ictimai müzakirədən keçəcək. Təbii ki, burada bütün siyasi partiyaların mövqeyinin dinlənilməsi və onların təşriflərinin nəzərə alınması vacibdir. Bu istiqamətdə daha fərqli başqa hüquqların da tanınması baxımından belə bir qanun olması vacib. Burada müxalifətçilik haqqında qanun deyil, müxalifət fəaliyyəti haqqında qanun. Kimsə özünü elan edirsə ki, mən müxalifətəm, bu çərçivəni, dövlət tanıdığı çərçivəni, təbii ki, bu müzakirə olunur, o genişlənə bilər və dəqiq göstərilə bilər. Artıq kimsə müxalifətçilik, artıq hainlik, yaxud da hansısa bir düşmənçilik kimi görmür. Bu qanuni təməldə istənilən parlamentdə olan, parlamentdən kənar olan partiyalarda burada iştirak edilir, demək, bu statusda öz fəaliyyətlərini davam etdirirlər. Ona görə, yəni bunu mən hesab edirəm ki, artıq etməyin vaxtıdır ona görə ki, siyasi partiyalar haqqında qanun qəbul olunacaq. Qazaxıstanda, Özbəkistanda, başqa yerlərdə bu daha çox həmən qanunda nəzərdə tutulur. Amma bunlar fərqli məsələlərdir. Siyasi partiyalar haqqında qanun, ümumiyyətlə partiyaların yaranması, qeydə alınması, təşkilatlanması və bütövlükdə ləğvi ilə bağlı prosesləri özündə ehtiva edir. Amma bu bütün siyasi partiyalara aiddir. Hakim və müxalifət partiyası olsun, fərq eləmək. Amma burada başlıca məsələ birinci növbədə sırf müxalifətə aid olan bir dəyişikliklərdən söhbət gedir və mən hesab edirəm ki, bu dəyişiklikləri
etmək, hər anda o çərçivə qanunu qəbul eləmək yerində olar. İndi onlar üçün fərqli fikirlər ola bilər. Buna ehtiyac olmadı, mən iddia eləyənlər, söhbət eləyənlər də mən normal qəbul edirəm. Bir təklifdir, təşəbbüsdür. Yəni, olsa, hər halda bunu dəstəkləyənlər də var. Suriyədə müxalifət cinahında bəzi partiya rəhbərləri də bunlar bağlı fikirlər. Suala paslısı dəstəkləyib bilimdələrlə. Yəni, mən bunu hər ikisinə də örməklə yanaşıram. Bugün. Tamila xanım, hər hansı bir sualınız var mı Fazil bəyə bu məsələlə bağlı və yaxud da əlavəniz? Məsələ ilə bağlı, yox. İndi efir vasitəsilə zətən dedim, yəni efirdə də onu yenidən mən təkrar eləyərəm fikrimi. Təşəkkür edirəm Fazil bəy. Təşəkkür edirəm Fazil bəy, minnətdarım, çox sağ olun. Buyurun, buyurun, mən təşəkkür edirəm. Şeyiz abamda olsun, sağ olun. Minnətdarım, sağ olun. Belə. İndi bir məsələ ilə bağlı var ki, cəmiyyətə təqdim olunur və cəmiyyətin də bu qanun çərçivəsində tələbləri ilə bağlı fikirlər səsləndirdi hörmətli Fazil bəy. Amma indiyə qədər cari məsələlərdən başqa, ölkədə baş verən qanunsuzluqlarda cəmiyyətin ictimai qınağa tutduğu hansı bir məsələni hakimiyyət nəzərə alıb və qanun çərçivəsində onu dəyərləndirib qiymətini verib, heç birini. Və müxalifətin fəaliyyəti haqqında qanun tətbiq etməkdənsə, onu çərçivəyə salmaqdansə, ümumiyyətlə siyasi partiyaların fəaliyyəti haqqında qanun məsələsi öz yerində olardı. Biz özümüzdə siyasi partiyalar haqqında qanuna kifayət qədər İqbal Azadə parlamentdə olduğu müddətdə, parlamentdən kənar vaxtlarda da çıxışları vasitəsilə öz təkliflərini irəli sürüb. Amma yenə də qeyd edirəm, müxalifətin fəaliyyətini çərçivəyə salmaq, yenə də deyirəm, qanun özü bir məhdudiyyətdir və Azərbaycan kimi demokratik olmayan bir ölkədə xalqın seçmədiyi deputatların olduğu bir parlamentdə 2-3 nəfəri çıxmaq şərti ilə 125, indi bugün 119 nəfər səhv etmirəmsə parlamentdə. Bəzi dairələrə seçkilər keçirilməyib və təəssüf olsun ki, 6 dairəni bu ölkədə vətəndaşların ümumiyyətlə, yəni biz anladıq ki, Azərbaycan vətəndaşlarının onsuz da fikirlərini sayan yoxdur, fikirlərini alan yoxdur, nə problemlərlə rastlaşırlar onsuz da yoxdur, bu 6 dairənin altısında isə ümumiyyətlə deputat yoxdur. Bu dairələrdən biri də bilirsin ki, Xətai 35 sayılı Xətai 3-cü seçki dairəsidir. İqbal Ağazadə deputat olduğu dairədir, seçildiyi dairədir. Bilirsiniz ki, ötən seçkidə saxta seçkilərin nəticələrini ləğv etdirdik biz hüquqi çərçivədə. Yəni, o ölkələrdə bu məsələlərlə bağlı müzakirələr aparmaq olar ki, o ölkənin parlamentində xalq tərəfindən seçilən deputatlar var. Xalqın təyin etdiyi deputat var, hakimiyyətin təyin etdiyi deputat deyil. Bugün müxalifətin fəaliyyəti haqqında qanun qəbul edəcəksə, bu ancaq və ancaq hakimiyyətə xidmət edəcək. Bilirsiniz mi niyə? Çünki hakimiyyət zaten müxalifətin üzərində represiv fəaliyyətini irəli sürür. Zaten bunu hakimiyyət edir. Bunu da qanunləşdirəcəklərsə, eyvallah. Amma yanlışdır bu cür təkliflərin verilməsi yanlışdır və müxalifətçiliyi bu fəaliyyətin tətbiq edilməsi və bu fəaliyyətin təklifi qanunun, müxalifətin fəaliyyətinin qanunu ilə bağlı təklif irəli sürülməsinin söhüşlə, belə bir ritorika ilə assosiasiya olunması ümumiyyətlə təəssüf edici bir haldır. Mən təəssüf edirəm buna sadəcə olaraq. Bu arada yenidən dəyərli izləyicilərimizə səslənirəm. Bizi hər iki platformadan izləyən dəyərli dostlar, lütfən yayıma daxil olan anda mütləq şəkildə aşağıdakı bəyən düyməsinə maksimum şəkildə toxunaq və videomuzu paylaşaq ki, daha çox insanın qarşısına çıxsın. Tamilla xanım, bir sual var Əli Tağıyev adlı izləyicimizdən. Əli bəyə təşəkkür edirəm diqqəti üçün. Rusi bəy salam, Dövlət Gömrük Komitəsi gömrük dəyəri təyin edir. Mallar idxal olunarkən bu dəyəri nəyə əsasən təyin edirlər, bilinmir və qiymət bahalaşmasına da birbaşa təsir göstərir. Təəssüf ki, yenə də çox təşəkkür edirəm mən də izləyicimizə, Əli bəyə təşəkkür edirəm sualına görə. Təəssüf olsun ki, Gömrük Komitəsi ilə bağlı kifayət qədər şikayətlər var. Nəyə ki, Gömrük Komitəsi ilə bağlı? Bugün Azərbaycanın hansı qurumu ilə bağlı biz xoşa gələn bir münasibət görmüşük ki, ümumiyyətlə mövqe sərgiləməsini görmüşük, heç birinə bağlı görməmişik və bu yaxınlarda da ölkə başçısı qeyd etmişdi ki, vergilərin, gömrük vasitəsilə vergilərin həyata keçirilməsi artırılıb və s. və ilaxır. Bu o deməkdir ki, Azərbaycanda idxal daha çoxdur. Azərbaycanın ümumiyyətlə qidası, Azərbaycana daxil olan qida sektorundan 72-75% idxal olunur. Azərbaycan özü nə ilə məşğuldur, Azərbaycan özü nə istehsalla məşğuldur, nə qeyri neft sektoru ilə məşğuldur və bununla da bu cür halların baş verməsinin səbəbi ondan ibarətdir ki, Azərbaycan özü daxildə neft sektorundan başqa heç bir sektordan daxil olmalar, büdcəyə daxil olmalar yoxdur. Yəni, bu məsələ ilə bağlı yenə də qeyd edirəm ki, nə qədər danırsalar da, nə qədər desələr də sübutlarla, faktlarla hər biri doğru deyirlər. Yəni, vətəndaşlarımız çox doğru vurğuluyurlar və baxın, necə deyim sizə, hansı, kimlər, demək, Azərbaycana hansısa bir
necə deyim, istehsalla bağlı deyək də, hansı sahədə olmasa nasıl olmayaraq qida gətirirlər və s. və ilaxırı gətirirlər. Bunu edənlər belə sadə vətəndaş deyil. Azərbaycanda azad rəqabət yoxdur, Azərbaycanda şəffaflıq yoxdur və bu azad rəqabətin və şəffaflığın olmaması gətirib hara çıxardır? Korrupsiyaya gətirib çıxardır, rüşvətxorluğa gətirib çıxardır, monopoliyaya gətirib çıxardır, oliqarxiyaya gətirib çıxardır və məmurlar bununla belə öz bizneslərlə məşğul olaraq artıq hakimiyyətin üzr istəyirəm ifadəmə görə qucağına düşürlər, hakimiyyətdən asılı vəziyyətə düşürlər və hakimiyyət də istədiyi vaxtda onların sözünü eşitməyən məmuru kəsir. Yəni Azərbaycanda problem budur. Ümumilikdə Azərbaycanın problemi mövcud iqtidarın olmağıdır. Yenə də qeyd edirəm. Biz deyəcək ki, biz necə hansısa bir qurumlarla bağlı şikayətlərimizi qeyd edəndə, təkliflərimizi irəli sürəndə deyirlər ki, bu qurumdan danışdılar. Ümumilikdə Azərbaycan iqtidarıdır günahkar. Bax, Azərbaycan iqtidarının günahıdır ki, heç bir işi təşkil edə bilmir, heç bir sahələrdə təşkil edə bilmir. Sadəcə olaraq qurumları yaradır, komitələri yaradır, adamları orada nazir təyin edir, məmur təyin edir, müəyyən vəzifələrə yerləşdirir, ancaq heç biri xalqa işləmirlər. Yəni, bugün Azərbaycanda bütün məmurlar, qurumlar, komitələr, hər biri qeyri-hökumət təşkilatları hakimiyyətə bağlı olanlardan söhbət gedir. Bunların hər biri kim işləyir? İqtidar işləyir. Azərbaycan xalqına işləyən bugün dövlət qurumları və s. yəni fərqləri çıxmaq şərti ilə ümumilikdə bugün Azərbaycan insanının qapısını döysən hətta yapın üzvləri olanlar belə sənə pıçıltı ilə problemləri deyəcəklər. Çıxıb efirdən deyə bilməyəcəklər. Hər kəs qorxur. Bugün Azərbaycanda 21-ci əsrdə insanlar öz adlarından YouTube-dan girib yazı yaza bilmirlər. Sosial şəbəkələr vasitəsilə şəxsi adları ilə şikayət bildirə bilmirlər ki, biri hardasa işləyir, kiminsə vasitəsilə gedib işə düzəlib, çörək pulu qazanmaq istəyir, onu birdən işdən çıxardırlar. Problemin kökü Azərbaycanın mövcud iqtidarında və indiyə qədər qorxudulmuş, siyasətdən təcrid olunmuş, repressiv olan hakimiyyətin nəticəsində siyasətdən təcrid olunmuş cəmiyyətimizin olmasıdır. Bugün Azərbaycan cəmiyyəti doğrunu düzgünü ayırt eləyə bilmir. Bugün Azərbaycan cəmiyyəti acdır. İnsanlara, doğru insanlara, onlara işləyən, xalq üçün yanan, ürəyi ağrıyan bir məmura Azərbaycan xalqı acdır. Təsəvvür edin, bugün hətta Azərbaycan məmurlarından hər hansısa biri, Azərbaycan vətəndaşının qanını içən hər hansısa bir məmurlardan biri çıxıb istifa versə, Azərbaycan vətəndaşı onu dəstəkləyəcək, əl çalacaq ki, sağ ol, gördünüz, istifa verdi. Azərbaycan hakimiyyətinə qarşı çıxdı, istifa verdi. Yəni, dəstəkləyəcək, bu xalq çox dəyərli xalqdır, dəyəri bilən xalqdır. Amma təəssüflər olsun ki, bu xalqın dəyərini 44 günlük savaşda onun yanında olmasına baxmayaraq, Azərbaycan iqtidarı bilmədi, bilməyəcək də. Bu iqtidar heç bir zaman bilməyəcək və bu iqtidar mütləq şəkildə gedəcək. Mütləq gedəcək. Uzun ömürlü oldu, biraz bizim günahımız oldu, biraz cəmiyyətin günahı oldu. Ən böyük günah iqtidarın özü təbii ki, amma iqtidar mütləq gedəcək. Buna inanmaq lazımdır ki, hərəkətə keçsin insanlar. İnamsız, ümidsiz insanlar heç bir şeyə nail ola bilmir. Təşəkkür edirəm Tamilə xanım. Fikirlərinizi bildirdiniz, izləyicilərimizə də müəyyən fikirlər çatdırdınız. Təşəkkür edirəm sizə, minnətdaram. Mən də sizə və izləyicilərimizə təşəkkür edirəm vaxtına ayırdıqları üçün. Minnətdaram. Dəyərli Reaksiya TV izləyiciləri, qeyd edirəm ki, bugünkü qonağım Ümid Partiyası sədrinin müavini Tamilla Qulami idi. Sizinlə yenidən görüşmək ümidi ilə. İndi isə hələlik sağ olun, salamat qalın.